Salam edeyim. Yeterli müəllim. Bərdə sağsınız. Müəllim, ölkəmizdə koronavirus başladı. Nə yaxşı maskanız yoxdur? Tapırsınız mı? Yoxsa var mı? Qoyun bu yatağımı. Yox. Yox deyəsən, tapırsınız. Bildim başa düşdüm də sizin araçınız olmalı. Baxış qaradan olmalı. Dağlıqdan hazırın əməkdaşları çox ciddi əməliyyat aparırlar, bütün sakinli, Bərdə sakinlərini saxlayırlar, düşürürlər aşağı, olmaq, rayona giriş qadağadır. Hadi! Gördüğünüz kimi daxili işlər nazirinin əməkdaşları ciddi tədbir aparırlar, sağ olsunlar, ciddi əməliyyat aparırlar ki, rayona Bərdə sakini girə bilmək, yaxud da Ağdam sakini bəldiyə gidə bilməz. Yəni, hər bir vətəndaşa aiddir, dövlət başçısının əmrini tabi olmaq lazımdır. Bir ay, iki ay bunu üzrə eləmək lazımdır, əmrini yerinə yetirmək lazımdır ki, ölkəmizdə koronavirus başalıb gedir. Xahiş edirəm ki, bizim polislər sağ olsun, başqa-başqa ölkələrdə görürsünüz, dəyənətlə vururlar, döyürlər. Amma biz də əməl edirlər, riayət etmək lazımdır. Valla bizim üçün çalışır dövlət başçısı, sağlamlığınıza qorxuludur, təhlükəlidir. Yəni, koronavirus bir nəfərə düşsə, bir nəfər milyonlarla adam yoluqlara bilər. Olmaz. Olmaz, sanki riayət etmək lazımdır. Karantin nə deməyən şey, karantin odur ki, bütün vətəndaşlar xidmət eləməlidir, əmrini yerinə yetirməlidir. Sağ olun, var olun. İndi başqa-başqa mən keçirəm başqa rayonlarına. Dünən axşam mən deməli mən Ağcabədə şəhərində idim. Ağcabədə şəhərində orada da ciddi əməliyyat aparırlar. Ağcabədə şəhərini buraxmırlar Ağdam sakinini. Deməli heç düzgün tədbir görür ki, Ağdam sakinini buraxmır. Ya da Ağcabədə şəhərinin sakinini Ağdama buraxmırlar. Ağdam sakinini Ağcabədəyə buraxmırlar. Bu cür olmaq lazımdır, bu cürə. Bəzi-bəzi deməli vətəndaşlar başqa-başqa yerlərdən cəhd eləyir, keçirlər. Vətəndaşlar keçir bəzi yerlərdən cəhd eləyirlər. Onun qarşısını polis əməkdaşları onun qarşısını alırlar. Ara vətəndaşıdır komandir. Şahverlər. Şahverlər. Həçəsin. Uğurun yollar. Məli, maskadan nə istifadə eləmişsiniz üçün? Tapırsınız yoxsa varınızı? Varınızı, varınızı, varınızı. Yox, tap yetərdə. Əziz həmvətənlərim, riayət etmək lazımdır, dövlət başçısının əmrini yetirmək lazımdır, hamımız tabi olmalıyıq. Dövlətin bu, sunda vəsiqəsi olmalı, vəsiqəsi olmalı, vəsiqəsi olmalı, arayışı olmalı. Ha, Süleyman, nə var yox? Salam edəkim, mədəm. Mətərs. Niyə maskanız yoxdur? Hə?
Kapısı da pek de. Bir kamera katısı. Sen hanım inspektör, bir koronavirüsüne bağlı ne diyebilirsiniz? Azim vatandaşlarım, bildiğiniz için ben gelirim de başka başka şehir rayonlara görürüm. Hakikaten de siz bu suyunu məlumat ötürürler ki güya pul alırlar, güya neyse rüşvet alırlar. Hayır, fakt göz qabandadır. Bütün əməkdaşlar ciddi əməliyyat aparırlar. Bagajdan belə bütün sakinler, Daxili İşlər Nazirinin əməkdaşları bütün sakinleri yoxluyor. Biz fakt Ağdam ərazində deyik, deməli ciddi rejim aparırlar, ciddi əməliyyat aparırlar ki görürüm nə ilə bağlıdır, niyə bağlıdır, nədir. Sağ olsun ölkə başçısını, bir yolan qapılar üçün ölkəmizdə itki olmasın. Bu koronavirus ölkəmizdən rədd olsun, çıxsın, cəmaat, millət yaxşı yaşasın, yaxşı dolansın, dövlətimizdə ölüm bitim olmasın. Sağ olun.